Yeni tədris ilinin başlanması münasibətilə Quba rayon Fərhad Həmzəyev adına Dicah kənd tam orta məktəbinin əsaslı təmirdən sonra yeni tədris korpusu istifadəyə verilib. Bu münasibətlə keçirilən tədbirdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev yeni tədris ilinin başlanması münasibətilə pedaqoji kollektivi və valideynləri təbrik edib. Son dövrlər ölkəmizdə həyata keçirilən uğurlu təhsil islahatları, yeni məktəblərin tikintisi və əsaslı təmir işləri barədə ətraflı məlumat verib. Qeyd edək ki, kənd ağsaqqallarının və pedaqoji kollektivin müraciətləri nəzərə alınaraq, Dicah kənd məktəbinin 7 sinif otağından ibarət olan korpusu əsaslı şəkildə yenidən qurulub. Biz qısa müddətdə cənab prezidentin tapşırığına əsasən burada müəyyən təmir işləri apardıq. Yəqin ki, indi sinif otaqlarını keçəndə görəcəksiniz. Ancaq bu bir hissəsidir və əminəm ki, növbəti dərs ilində artıq bu məktəbin əsaslı təmirinə başlanılacaqdır və əsaslı korpuslar tikiləcəkdir burada. Çıxış edən müəllimlər, valideynlər 1969-cu ildən fəaliyyət göstərən, lakin ötən müddət ərzində heç bir təmir işi aparılmayan bu tədris ocağındakı əsaslı yenidən qurma işlərindən razılıqlarını ifadə ediblər. Keçən tədris ilini məktəbimizi bitirmiş 20 nəfər məzundan 15 nəfəri bugün ali və orta ixtisas təhsili məktəblərinin qarşısında tələbə kimi dayanmışlar. Bu bayram günü bizim üçün çox əlamətdardır, iki qat əlamətdardır. Həm bizim uğurlarımızın nəticələrini görürük, həm də gözəl, yaraşıqlı, işıqlı, çoxdan arzuladığımız sinif otaqlarında dərsə başlayacağıq. Rəsmi hissə yekunlaşdıqdan sonra ilk zəng çalınıb, əsaslı təmirdən sonra istifadəyə verilən yeni tədris korpusu ilə tanışlıq olub. Müəllim və valideynlər sinif otaqlarının yeni partalarla təchiz olunmasından və burada yaradılan şəraitdən razılıqlarını bildiriblər. Mən öz evimdə bir abanda olanda o qədər sevinmirəm, nə qədər ki məktəb.